Ağdamda da bıçaqlanma hadisəsi baş verib. Gəncə şəhər sakini 44 yaşlı Ləman Əliyev Ağdamın Xındırıstan kəndində yaşayan qudasının evinə qonaq gedib. Bərdə rayonunda olan 44 yaşlı Pərviz Yusifov da həmin evdə olub. Evdə yemək yeyilərkən Leyla Əliyeva ilə Pərviz Yusifov arasında mübahisə baş verib. Nəticədə qadın Yusifovu bıçaqlayıb. İki bıçaq xəsarət alan şəxs Ağdam Mərkəzi Rayon Xəstəxanasına, oradan da Bərdə Mərkəzi Rayon Xəstəxanasına aparılıb. Qadın isə saxlanılıb polis əməkdaşları tərəfindən faktla bağlı araşdırma aparılır.